Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. Mənzil Xırdalan şəhərində yerləşir. Xırdalan şəhərinin tam mərkəzində, parkın yanında, bazarın yanında çox gözəl bir yerdə yerləşir. Gözəl də bir təmir olunubdur. 2 otağa düzəlmə bir mənzildir. Qiyməti 62 min manata satışa çıxıbdır. Gözəl bir zövqlə təmir olunubdur. Burada belə bir santar qovşağı var. Burada duş kabini üçün yerdir. Bina qazlı qupçalı bir binada. Burada belə bir yataq otağı var. Buradan balkona çıxışı da var. Burada belə bir qonaq otağı var. Qonaq otağından mətbəxə çıxış var. Burada isə belə bir mətbəx yığılıb. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.